Hər gün Suriyadan 300-dən artıq qaçqın sığınacaq sorağı ilə Türkiyəyə üz tutur. Suriyanın vertolyotları sərhəd bölgələrə sıx tüstü yaradan raketlər, minarələrdən isə snayperlər qaçqın axınına mani olmağa çalışır. Kilis Türkiyə ərazisində yerləşən qaçqın düşərgəsidir. Bir neçə kilometrlik ərazidə isə Suriya bayrağı dalğalanır. Suriya qüvvələri sərhədlərdən vaxtaşırı hücumlar həyata keçirir. Aprel ayında belə hücumlardan birində 2 adam həlak olmuş, 23 nəfər yaralanmışdı. Qohumum hücumda yaralanmışdı. Ayağından güllə yarası almışdı. O hələ də xəstəxanadadır. Müdafiə mahiyyəti daşıyan beton divar indi Əsəd rejiminə qarşı rəsm kətanına çevrilib. Bu kişi isə Suriya həbsxanasında çəkdiyi işgəncələrin izini nümayiş etdirir. Hazırda o, Suriya Azadlıq Ordusu tərkibində mübarizəyə qoşulub. Suriyadan Türkiyəyə 27 min qaçqın keçib. Münaqişənin yaxın zamanda bitəcəyinə dair ümidlər isə puça çıxır. Burada xəstələr və yaralılar üçün klinika xidmət göstərir, mağazalar, məscid və camaşırxanalar açılıb. Narahatlıqlara baxmayaraq qaçqınlar Türkiyə hökumətinə onlara sığınacaq verdiyi üçün minnətdardır. Onların qəzəbi Rusiya kimi Əsəd hökumətinin müttəfiqlərinə qarşı yönəlib. İran, Rusiya, Venezuela kimi ölkələr Əsəd rejimini dəstəkləyir. Biz dünyanın Suriyanın dostları siyasına qoşulmağa çağırırıq. Onlar təkcə sözdə deyil, əməldə də Suriyada demokratiyanı dəstəkləməlidir. Niyə ABŞ Suriyalılara məhəl qoymur? Niyə ABŞ Rusiyanın Suriyada qətillərini dayandırmır? Stop Russia killing in Syria. This bad. Thank you very much. Sərhəd yanı bölgələrdəki hücumların ölüm növbəsinin birinci sırasında olan bu qaçqınlar beynəlxalq siyasətin müşküllüyündən çox az xəbərdardır. Vaşinqtondan Sevda Əliyeva, Amerikanın səsi.